Martın 10-da azad olunaraq Livana göndərilən erməni qadın snayper Maral Nacaryan əsir düşməyindən və Azərbaycanda saxlanılmasından danışıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Şant telekanalının açıqlamasında Nacaryan noyabrın 10-da diasporadan olan yaxını Vigen Euçekilyanla Şuşaya gedərkən saxlanıldıqlarını deyib. Biz Şuşaya gedirdik. Azərbaycan əskərləri bizi mühasirəyə aldı. Onlara dedik ki, Vigenin Şuşadakı oteldə qalan əşyalarını götürmək üçün gedirik. Onlar bizim pasportumuzu, portmanatımızı, maşının açarlarını və mobil telefonlarımızı götürdü. Əskərlər bizə dedilər ki, əgər sizin Azərbaycanla probleminiz yoxdursa, onda sizi İrəvana göndərəcəyik, deyə Nacaryan bildirib. Erməni snayperin sözlərinə görə Bakıda onunla yaxşı davranıblar və bir dəfə də olsun döyünüblər. Qeyd edək ki, erməni əsilli Livan vətəndaşı Maral Nacaryan ötən il noyabrın əvvəllərində Laçın rayonu ərazisində Azərbaycan Silahlı Qüvvələri tərəfindən əsir götürülmüşdü.